Mingəçevirdəki köçkünlər Su Kanal İdarəsinin özbaşınalığından prezidentə şikayət edirlər. Bu haqda Dünyanın Səsi saytına Mingəçevir şəhər turist bazasında məskunlaşan 50 məcburi köçkün ailəsindən göndərilmiş video şikayətdə bildirilir. Şikayətçilər bildirirlər ki, bir həftədən çoxdur ki, məskunlaşdıqları əraziyə nəql edilən suyun verilməsi dayandırılıb. Eyni zamanda bildirilir ki, yaranmış olan problemlə bağlı Mingəçevir Şəhər İcra Hakimiyyətinə eləcə də Azərsu Açıq Səhmdar Cəmiyyətinin Mingəçevir Su Kanal İdarəsinin rəisi Samir Əliyevə müraciət etsələr də heç bir tədbir görülmür. Məcburi köçkünlərin su ilə təmin etmək əsas vəzifə borcu olan Azərsu Açıq Səhmdar Cəmiyyətinin Mingəçevir Su Kanal İdarəsinin rəisi Samir Əliyevin üzərinə düşür. Belə olan halda söz gedən idarə nədən öz vəzifə borclarını yerinə yetirmir deyə şikayətçilər haqlı olaraq sual da ünvanlayırlar. Mingəçevir şəhər turist bazasında məskunlaşan köçkünlər sonda məcburiyyət qarşısında qalaraq mətbuat vasitəsilə ölkə rəhbəri İlham Əliyevi üz tutaraq ondan su probleminin həll edilməsi üçün aidiyyatı üzrə müvafiq göstərişlərin verilməsini xahiş edirlər. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Deməli, biz bura Mingəçevir şəhər turist bazasıdır. Burada Kəlbəcər, Ağdam, Laçınlarla məcburi köçkünlə yaşayır. Bir həftədir ki, demək olar ki, içməli sudan istifadə edə bilmirik. Suyumuz deməli, bir xəttə mərkəzə gəlib çıxmır. 20 nəfər ailə, 50 nəfər ailə yığılır, bir nəfərin qapısından su aparır, içməli su aparır. Bir həftədən çoxdur ki, istər hamama və ya mətbəxə olan ehtiyaclarımızı su ilə qarışa bilmirik. Gördüyünüz kimi, Burada turba çəkiblər. Biz mərkəzə kimi yəni yeni turba çəkiblər. Bu turba da o vaxtın SSR-dən qalmış köhnə turbalardır, çiv vurublar. Hal-hazırda suyumuz gəlmir, gəlmir. Deməli, su mərkəzə getmir. Heç bir sudan istifadə edə bilmirik. Bu hansı dövrdür ki, indiki dövrdə vedrə ilə 50 nəfər ailə gəlib hər hansı bir mərkəzdən gələn bir yerdən su aparırlar. Suyumuz demək olar ki, gəlmir. Bir həftədir ki, hamamdan heç bir şeydən istifadə edə bilmirik. Bütün tüsənlərimiz hamısı boşdur. Xahiş edirəm adiyyatlı qurumlar, yəni bu haqda ciddi ölçü götürsünlər. İstər icra hakimiyyətinə, istər digər qurumlara əlimiz çatmır. Burada kimə zəng eləyir, deyirlər su idarəsində gedir, su idarəsində hamısı bizə yola verirlər. Xahiş edirəm, yəni bu işə baxanlar, mühəndis deyir, kim bilmir, hamısı məmurlar bu haqda ciddi ölçü götürsünlər. Çox xahiş edirəm, yəni bizə kömək olsun.